Türkiyə parlamenti Qarabağ'a hərbi qüvvələrin göndərilməsi barədə qanun qəbul edib. Bu haqqda sənəd parlamentin ötən gün baş tutan iclasında səslənib. Soruyorlar, Türkiyə bu anlaşmanın neresində? Azərbaycan neresində isə Türkiyə də oradadır. Zira Türkiyə Azərbaycandır, Azərbaycan Türkiyədir. Müqab mutabakat zaptına görə Türk askeri və sivil personeli Rus muatəbələri ilə birlikdə atəşkəsi müştər ekan nəzərləyəcəkdir. Türkiye'nin bu görev üstlenmesi dostumuz ve kazer kardeşimiz Azerbaycan'ın bizden önemli bir beklentisidir. Şartlar bunu gerektiriyor. Saha bunu gerektiriyor. Azerbaycan bunu istiyor. Elde edilen tarihi zaferin korunması için Türk askerinin Azerbaycan'da ve Karabağ'da varlık göstermesi elzemdir. Bölgeye asker gönderilmesi tezkeresinin özeti de budur. İcrasda həmçinin Türkiyə hərbçilərinin Azərbaycana göndərilməsinin 10 il bundan öncə imzalanmış hüquqi sənədin əsas verdiyi də vurğulanıb. Real TV-nin canlı yayımladığı müzakirələrdən sonra səsvermə keçirilib və qanun layihəsi qəbul edilib. Xatırladaq ki, qanun layihəsi Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğanın imzası ilə Noyabrın 16-sında Türkiyə Böyük Millət Məclisinə təqdim edilib. Qanununa görə Türkiyə hərbiçiləri 1 il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə birgə monitorinq mərkəzində fəaliyyət göstərəcəklər. Bu arada Türkiyə Böyük Millət Məclisinə təqdim edilən Qarabağa hərbi qüvvələrin göndərilməsini dəstəkləyən sənədin mətni açıqlanıb. Bu barədə Hürriyyət qəzetində sənəd tərcimləb. Sənəddə deyilir: "Dost və qardaş ölkə Azərbaycanın işğal altındakı torpaqlarını azad etmək üçün apardığı mübarizə illərdir davam edir. Ermənistanın 27 sentyabr 2020-ci ildə Qarabağda cəbhə xətti boyu hərbi hədəflərə və mülki əhaliyə hücumlarına cavab olaraq Azərbaycan özünü müdafiə hüququndan istifadə edərək əks hücum əməliyatına başlayıb. Nəticədə işğal altındakı torpaqların azad edilməsi istiqamətində əhəmiyyətli qələbə qazanıb. Türkiyə beynəlxalq hüquq və suverenlik haqqları çərçivəsində Azərbaycanın ərazi bütövlüyü ilə daxil olmaqla bütün haqqların müdafiə edə bilməsi üçün prosesin əvvəlindən etibarən ona dəstək verib. Azərbaycan, Rusiya və Ermənistanın əldə etdiyi razılaşmaya əsasən 10 Noyabr 2020. saat 00'dan itibaren bölgedə atəşkəs elan edilib və işğal altındakı bölgələrin Azərbaycanə qaytarılması nəzərdə tutan təqvim elan olunub. Əldə edilən razılaşmaya əsasən atəşkəsə əməl edilib edilməməsinin monitorinqinə aparmaq məqsədilə işğaldan azad edilən Azərbaycan torpaqlarında birgə mərkəz yaradılacaq. Azərbaycanın tələbi əsasında mərkəzdə Türkiyə və Rusiyanın müştərək iştiraki qərarı alınub. Azərbaycanın müəyyənləşdirəcəyi yerdə Türkiyənin Rusiya ilə birgə quracağı birgə mərkəz də və bu mərkəzin işində Türkiyə silahlı qüvvələrinin şəxsi heyətinin və ehtiyac olacağı təqdirdə Türkiyədən olan mülki şəxslərin xidmət aparmasının 16 avqust 2010-cu ildə imzalanan Türkiyə Respublikası ilə Azərbaycan Respublikası arasında strateji əməkdaşlıq və qarşılıqlı yardım sazişinə əsasən ölkəmizin öhdəliyinə uyğundur. Bu eyni zamanda Azərbaycanın ərazi bütövlüyünü rəsmi olaraq tanıyan beynəlxalq hüquq Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qətnamələri və ətatətin prinsipləri ilə də uyğunluq təşkil edir. Bölgə xalqlarının sabitliyi və rifahının xeyrinədir, ayrıca milli maraqlarımız baxımından lazımlıdır. Bu mülahizələrlə Türkiyə ilə Azərbaycan arasında strateji əməkdaşlıq və qarşılıqlı yardım sazişinin şərtlərindən irəli gələn Öhdəliyimizi yerinə yetirmək, atəşkəsinin təsis edilməsi və pozulmasının qarşısının alınması, bölgədə sülh və sabitliyin əldə edilməsi məqsədi ilə Türkiyənin yüksək mənfəətlərini təsirli şəkildə qorumaq və müdafiə etməyə üzrə şəxsi heyətin tərkibi, xidmət müddətinin prezident tərəfindən təyin ediləcəyi birgə mərkəzin xidmətlərinin icrası istiqamətində Türkiyə silahlı qüvvələrinin xarici ölkələrə göndərilməsi, bu qüvvələrin prezidentin müəyyən edəcəyi əsaslara görə istifadə edilməsi ilə risk və təhdidlərin aradan qaldırılması üçün lazimi tədbirlərin görülməsi və bunlara imkan verəcək tənzimləmələrin prezident tərəfindən müəyyənləşdiriləcək əsaslara görə aparılması üçün konstitusiyanın 92-ci maddəsinə əsasən 1 il müddətinə icazə verilməsinin lazım olduğunu sizin diqqətinizə çatdırıram deyə sənəddə bildirilir.